Belarus ərazisindən Ukraynanın infrastrukturlarına və müdafiə qüvvələrinin bölmələrinə zərbələrin endirilməsi təhlükəsi qalır. Kayım Az xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Son məlumata görə İskəndərim operativ taktiki raket komplekslərinin bölməsi Belarusun Brest vilayətinin Uninis qəsəbəsində yerləşdirilib. Qəsəbə Ukrayna ilə sərhəddə yerləşir. Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov Türkiyənin Sənaye və Texnologiya Naziri Mustafa Varankla görüşüb. Kayım Az xəbər verir ki, nazir bu barədə Twitter hesabında yazıb. O bildirib ki, görüşdə iki tərəfli iqtisadi əlaqələrin inkişafında rolu kiçik və orta sahibkarlıq, sənaye eləcə də standartlaşdırma və metrologiya sahələrində tərəfdaşlığın gücləndirilməsi üçün müştərək qurumların yaradılması barədə danışıqlar aparılıb.